Sen de onlardansan. Öyle bilirsen ki tezanadır insanlar. Bilirim, alınmayacak. Her gün istif öldüğümü saydasan gücünün karşısın. Əməliyyat inandıram ben. Hələsi işim yok hayatta. Bir gün geç gel, bir gün tez. Nefeslerle tutacaklarım kalanda. Zamanı gelende gitmelisin. Korkma. Çok ağrımarım yakin. Korkma. Git döyüş hayatımla. Tanrı yolunda yum gözünü yaralan. Kaydanda peçen her avarından tez sağ atarsın. Əgər gəlib görsən ki, yatmış onu sarı divanınızda, bağışla, başım dumanlı olur bəzi axşamlar. Qanımda səma rəksinə çıxır, çaxır, örtərsən üstümü, hər dəfə yadımdan çıxır. Kəşə işlədir uyğunun qulaqları, səssizliyimi boş qoğazlarım. Qafiyələrin nə ihtiyacı var, anlamıram. Süzüb içmək var ikin gözlərim. Çıxar çəynindən kədəri, mən yaraşmır gözlərim dəyikən. Hörmə saslarım, burax dağ qalansın, birdən küləyin ziyar xəzər. Uzaqda qal, istəmirəm gəlmə. Bir əllərindən, bir gözlərindən, bir ıslaq yanaqlarından və bir də vətən əsrətindən öpərsən. Sağ qalın. Təbriklər, ruhdaş!